Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban olan Allahın adıyla. Allahın izni ilə inşallah ki, biz bugün tamahkarlıq barəsində danışacağıq. Allah Müteal tamahkarları sevmir. Və tamahkarlıq elə bir xüsusiyyətdir ki, insana kifayətlənə bilməyə imkan vermir. İnsan tamahkar olduqca daima nəyisə arzulayır. Hətta arzuladığı şeyə çatdığı zaman yenə ardıca daha çoxunu istəyir. Allah Müteal Qur'an-ı Kərimdə iki yerdə qeyd edir ki, Bismillahirrahmanirrahim وَمَنْ يُوقَ الشُّحَّ نَفْسِهِ فَأُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Kim nəfsinin tamahkarlığından qorunarsa, məhz onlar nicat tapanlardır. Kimlər yəni özünü nəfsindən, öz nəfsindən qorusa, o nəfsinin tamahkarlığından qorusa, onlar nicat tapacaq. Və insanın nəfsinin tamahından özünü qoruması heç də sizə sadə görünməsin. Bu çox çətin bir məsələdir. İnsan daxilən həmişə nəyisə arzulayır. Arzulamaq yaxşı şeydir, amma baxır nəyi arzulayırsan və arzularına da sərhəd qoymağı bacarmalısan. Arzuların sənin əsirin olmalıdır. Sən arzularının əsiri olmamalısan. İmam Sadiq əleyhissalam bir hədisində buyururdu ki, مَا أَقْبَحَ بِالْمُؤْمِنِ أَنْ تَكُونَ لَهُ رَغْبَةٌ تُزِلُّ Mömin bir şəxsdə onu zillətə salan bir istəyin olması necə də xoşa gəlməzdir. Tamah elə bir hissdir ki, insanı özündən asılı eləyir. Tamahkar insan həmişə başqalarında olana həsəd edir. Özü bir şeyə nail olan zamanda onda da sevinə bilmir. Elə özü bir şeyə çatdığı zaman gözü başqa bir şeydə olur. Bu tamah hissi ona özünü sevincli hiss etməyə heç bir zaman imkan vermir. İmam Zeynul Abidin əleyhissalam buyururdu ki, bütün xeyir və səadəti insanların əlində olan şeylərdən tamahın kəsilməsində gördüm. Yəni, bütün xeyir və səadət budur ki, tamahkar olmayasın. Tamahın nəyisə çəkmiş olmasın. Sən öz nəfsinə hakim olmuş olasan. Nəyisə istəməyin çox təbiidir. Amma bu istəməyin tamahkarlıq dərəcəsində olmasın. Nəyisə əldə etməyə çalışmağın çox təbiidir. Amma bu əldə etməyə çalışmağın hər yolla ola bilməz. İnsan hər yolla nəyisə əldə etməyə çalışa, bu çox pis bir şeydir. Çünki insan nəyisə əldə edərkən hər yoldan istifadə etsə, doğru olmayan yoldan da istifadə etmiş olacaq. Beləliklə də o nəticədə çox mənfi bir nəticəyə gətirib çıxaracaq. Eyni zamanda biz bilməliyik ki, Allah Müteal istəyir ki, insan kifayətlənməyi də bacarsın. Xəsislik və acgözlük xüsusiyyətləri ki var, bu elə bir xüsusiyyətdir ki, bunlar da tamahın bir qismidir ki, insanı axırda ya aparıb xəsis edir, ya da insanı daha da acgöz edir. Biz daha çox danışarkən insanın acgöz olmasından danışırıq. Amma ikisi biri ya ifratdır, biri də ya təfritdir. Amma insan mümkün deyil ki, dünyada nəyəsə tamahlansın və bu tamah hissi bitmiş olsun. İmam Əli əleyhissalam buyururdu ki, dünyaya tamah salan insan dünyadan hər nə qədər əldə etsə də tamahkarlığı daha da artar. Yəni azalmaz. Dünyadan qazandıqları onu qazanmadıqlarından ehtiyatsız etməz. Yəni tamahkar insan hər nə qədər bir şey əldə etsə də o ehtiyacını qarşılamış olmaz. Çünki onun gözü qazanmadıqlarında olar. Kifayətlənməyi də bacarmaz. Elə hey düşünər ki, bir şeyi əldə etdim, digərini əldə edə bilmədim. Əldə etdiyinin sevincini yaşaya bilməz. Amma əldə etmədiyinin məyusluğunu həmişə yaşayar. Həmişə məyus olar ki, mən filan şeyi əldə edə bilmədim. Çox heyf. Halbuki əldə etdiklərinin də fikrində olmaz ki, Allaha şükür olsun ki, mən bir şeyi qazana bildim. Ona görə tamahkarlıq çox pis bir xüsusiyyətdir. Allah tamahkar olmağımızı istəmir. Tamahkarlığın nə qədər pis bir xüsusiyyət olduğu üçün
bizi ondan uzaq halda görmək istəyir.